Salam dəyərli yoldaşlar, bugünkü dərsimiz vergi məcəlləsinin 16-cı fəsli və mədən vergisidir. Mədən vergisi 213-cü maddədən başlayır. Ümumiyyətlə, biz dedik ki, xüsusi hissənin hər bir vergisini keçdiyimiz zaman biz ilk öncə yadımıza salmalıyıq vergi məcəlləsinin 12-ci maddəsi. Bir vergi o zaman müəyyən edilir ki, vergi ödəyicisi və vergi tutma elementləri müəyyən edilmiş hesab olunsun. Vergi tutma elementləri nədir? Vergi tutma bazası, dövrü, dərəcəsi, vergilərin hesablanması, vergilərin ödənilməsi, müddəti və qaydası. İndi gəldik mədən vergisi. Mədən vergisi ümumiyyətlə nədir? Azərbaycan Respublikası ərazisində, o cümlədən Xəzər dənizinin Azərbaycana məxsus olan sektorundan çıxarılan faydalı qazıntılara görə mədən vergisi. Mədən vergisinin ödəyicisi kimlərdir? Yenə də Azərbaycan Respublikası ərazisində eyni zamanda Xəzər dənizinin Azərbaycana məxsus olan zonasından yerin təkirindən çıxarılan faydalı qazıntılar, yəni yerin təkirindən kim ki faydalı qazıntı çıxarılır, yəni fiziki şəxslər və müəssisələr mədən vergisinin ödəyicisi sayılırlar. Vergi tutma obyekti nədir? Azərbaycan Respublikası ərazisindən eyni zamanda Xəzər dənizinin Azərbaycana məxsus sektorundan yerin təkindən çıxarılan faydalı qazıntıların özü vergi tutma obyektidir mədən vergisi üçün. Mədən vergisinin dərəcələri necə təyin olunur? Mədən vergisinin dərəcələrini təyin etmək üçün iki qrupa bölünür. Birinci qrup xam neft, təbii qaz və filiz faydalı qazıntılardır ki, hansı ki bu faydalı qazıntıların biz mədən vergisini tapmaq üçün biz ilk öncə ay ərzində yerin təkindən çıxarılan faydalı qazıntıların topdan satış qiymətini tapırıq və topdan satış qiymətini vergi məcəlləsinin 216-cı maddəsinə uyğun olaraq faiz dərəcələrinə vurmaqla biz həmin faydalı qazıntıların mədən vergisini tapmış oluruq. Xam neftdə topdan satış qiymətini 26%-ə, təbii qazda 20%-ə, filiz faydalı qazıntılarda isə 3%-ə vurmaqla biz mədən vergisini tapmış oluruq. Demək, 3 faydalı qazıntının mədən vergisini tapmaq üçün ilk öncə həmin ay ərzində çıxardığımız xam neft, təbii qaz və filiz faydalı qazıntının nə qədər hasil etmişik onu tapırıq. Onun topdan satış qiymətini tapdıqdan sonra biz faiz dərəcələrinə müvafiq olaraq vurmaqla həmin faydalı qazıntının mədən vergisini tapmış hesab oluruq. Qeyri-filiz faydalı qazıntıların mədən vergisini tapmaq üçün ilk öncə yerin təkindən çıxarılan faydalı qazıntının hər kub santimetrini müəyyən edirik. Hər kub metrini müəyyən etdikdən sonra vergi məcəlləsinin 216.2-ci maddəsində göstərilən manat dərəcələrinə vurmaqla biz həmin faydalı qazıntıların, yəni qeyri-filiz faydalı qazıntıların mədən vergisini tapırıq. Burada çox asan. Qeyri-filiz faydalı qazıntıların hamısının hasil etdiyimiz faydalı qazıntını sadəcə 1 manat əmsalına vururuq. Orada istisnalar var, hansı ki sadəcə mişar daşlarını 2 manata vururuq, yodlu bromlu sulara 0,4 qəpiyə vururuq, qiymətli və yarım qiymətli bəzək daşlarını 6 manata, duzu 6 manata və mineral suları 10 manata vurmaqla və digər bütün qeyri-filiz faydalı qazıntılara hasil etdiyimiz qazıntının, yəni faydalı qazıntının kub metrini tapmaqla istisnaları dediklərimə vururuq. Qalanları isə 1 manata vurmaqla biz həmin faydalı qazıntının mədən vergisini tapmış oluruq. Ümumiləşdirilərək neft, qaz və filiz faydalı qazıntıların topdan satış qiymətinə faiz dərəcələrini tətbiq etməklə mədən vergisi tapılır. Qeyri-filiz faydalı qazıntılarda isə hər çıxarılan faydalı qazıntının kub metrinə müvafiq manat əmsallarını vurmaqla biz mədən vergisini tapırıq. Burada unutmayaq ki, biz mədən vergisini taparkən satdığımız faydalı qazıntının kub metrini və yaxud da ki, topdan satış qiymətini tapıb müəyyən əmsallara və yaxud da faiz dərəcələrinə vurmuruq. Biz ay ərzində hasil etdiyimiz, yəni yerin təkindən çıxartdığımız nə qədər faydalı qazıntı varsa, həmin faydalı qazıntıların müəyyən qruplara bölərək mədən vergisini tapırıq. Yəni, satdığımız yox, yerin təkindən çıxarılan
nə qədər faydalı qazıntı çıxıbsa, həmin ay üçün onun vergisi, mədən vergisi verilməlidir. Mədən vergisinin hesablanma qaydası, ödənilmə müddəti və bəyannamənin verilməsi haqqında danışaq. Ümumiyyətlə, mədən vergisi aylıq vergidir. Yəni, ay bitir, növbəti ayın 20-sindən geç olmayaraq keçən ayın hesabatı verilməlidir. Yəni, yanvar ayı bitirsə, fevralın 20-sinə kimi yanvar ayının mədən vergi hesabatı verilməlidir. Daha sonra, mədən vergisi aylıq hesabatdır və eyni zamanda mədən vergisi 119-cu maddəyə əsasən gəlirdən çıxılması məhdudlaşdırılmayan vergidir. Yəni, bu nə deməkdir? Ümumiyyətlə, bizə 119-cu maddə gəlirdən çıxılması məhdudlaşdırılıb, məhdudlaşdırılmayan bizə xərclər barədə bəhs edir. Biz tutalım ki, ilin sonu mənfəət vergisi ödəyirik və yaxud da əlavə dəyər vergisi ödəyirik və yaxud da yol vergisi ödəyirik. Bu vergiləri biz ilin sonu heç birini mənfəət və yaxud da gəlir vergi ödəyicisi olduğumuz zaman biz həmin vergini tapmaq üçün gəlirlərimizdən xərclərimizi çıxırıq və mənfəətimizin 20%-ni biz dövlətə vergi veririk. Biz heç bir ödədiyimiz heç bir vergini xərç kimi gəlirimizdən çıxa bilmirik. Amma 3 vergi vardır ki, 3 vergini biz gəlirimizdən çıxa bilirik. Hansı ki, 119-cu maddəyə əsasən gəlirdən çıxılması məhdudlaşdırılmayan vergilərdir. Mədən, torpaq, əmlak vergisi. Bu ödədiyimiz il ərzində bu vergilər ilin sonu xərç kimi biz gəlirimizdən çıxa bilirik. Bunların da içərisində mədən vergisi aid edilir. Daha sonra mədən vergisi dövlət büdcəsinə ödənilən bir vergidir. Eyni zamanda mədən vergisində xam neft və qaz hasil edilən zaman bu hasil etməklə bağlı tutalım ki, biz xam neft və qaz çıxardırıq. Texnoloji proseslə əlaqədar xam neft və qazı çıxardığımız zaman onun müəyyən bir faizi quyuya geri vurulur. Yəni, bu texnoloji proseslə əlaqədar olur. Quyuya geri vurulmanın normalarını Nazirlər Kabineti müəyyən edir və biz o normalar daxilində quyuya geri vurub və qalan hissənin mədən vergisini tapmalıyıq. Yəni, bu nə deməkdir? Tutalım ki, biz 10 kubmetr neft çıxartmışıq və yaxud da qaz çıxartmışıq. 10 kubmetr nefti çıxartdığımız zaman bunun 2 kubmetri texnoloji hadisələrlə əlaqədar, texnoloji proseslə əlaqədar 2 kubmetri quyuya geri vurulur. Fakt realda bizim əlimizdə 8 kubmetr xam neft olur. Amma Nazirlər Kabineti deyir ki, əgər siz 10 kubmetr neft və yaxud da qaz çıxardırsınızsa, bunun sadəcə və sadəcə 1.5 kubmetr texnoloji proseslə əlaqədar quyuya geri vurula bilər. Amma reallıqda 2 kubmetr texnoloji prosesi əlaqədar quyuya vurulur. Buna baxmayaraq, bizim əlimizdə hal-hazırda nə qədər xam neft və yaxud da qaz qalıb? 8. Amma biz 8 kubmetrin mədən vergisini hesablaya bilmirik. Çünki Nazirlər Kabineti deyir ki, 10 kubmetr çıxartmışsansa, bunun sadəcə olaraq 1.5-i gələ bilər. Demək, realda 8 qalmasına baxmayaraq əlimdə xam neftin. Amma mən onun 8.5-ini mədən vergisini hesablayıram. Çünki Nazirlər Kabinetinin qərarına əsasən quyuya geri vurulma normaları nə qədərdirsə, mən o qədər vurub qalanını mədən vergisini tapmalıyam. İkinci bir misal çəkək. Misal üçün, 20 kubmetr mən neft çıxartmışam. 20 kubmetrin texnoloji prosesi əlaqədar 3 kubmetri quyuya geri olur. Hal-hazırda 17 kubmetr əlimdə qalıb. Mən 17 kubmetrini düşünməliyəm ki, mədən vergisini tapıram. Amma belə deyil. Əgər Nazirlər Kabineti deyir ki, 20 kubmetr neft çıxardırsınsa, bunun sadəcə 2 kubmetr quyuya geri vurula bilər. Baxmayaraq ki, 3 kubmetr vurulub. Amma mən əlimdə olan 17.000 neftin yox. Çünki 20.000 çıxartmışamsa 2 kubmetr ancaq geri vurula bilərdi deyə mən 18 kubmetrin mədən vergisini tapıram. Yəni Nazirlər Kabineti tərəfindən göstərilmiş sadəcə dərəcələr daxilində mən quyuya geri vurmanın əsaslarını təyin edə bilərəm. 217-1-ci maddə bizə mədən vergisinin güzəşlərindən bəhs edir. Xam neft və qaz istisna olmaqla digər faydalı qazıntılara görə vergi ödəyicisi tərəfindən təqvim ili üzrə hesablanmış mədən vergisinin məbləği həmin faydalı qazıntıların çıxarıldığı torpaq sahələrinə görə
onun tərəfindən həmin təqvim ili ərzində hesablanmış və ödənilmiş torpaq vergisinin məbləğindən çox olmamaqla təqvim ilinin sonuncu hesabat ayında azaldılır. Yəni, mədən vergisi üçün ödədiyimiz torpaq vergisi qədər həmin azalmanı müəyyən edə bilərik. Bu da mədən vergisindən olan güzəşlərdir. Mədən vergisinin testləri və məsələlərini eləyəcəksiniz. Daha sonra ümumi şəkildə vergi məcəlləsini oxuyub video rekorda baxmağınız, dərsi bilməyiniz və qavramağınız üçün kifayət edəcəkdir.